Salam, hər vaxtınız xeyir dəyərli kanal izləyiciləri. Bugünkü video izahımızda ən son çıxan 9-cu sinif Azərbaycan dili test toplusunun izahlarını paylaşacağım sizlər üçün. Bundan əvvəl ilk hissə izahını sınaq imtihanı 1-i paylaşmışdıq. Bu da davam videosudur. Davamlı olaraq 5-ci, 9-cu, 11-ci bu 3 kitab ən son çıxan nəşrlərdir. Bu kitabların izahlarını sizlər üçün paylaşacağım. Siz də kanala abunə olaraq həftə ərzində bu paylaşımlardan faydalana bilərsiniz. Gəlin, vaxt itirmədən keçək izahlara. Pip mətnidir birinci mətnimiz. Günəşli 1 iyun günü idi. Bacım Jane ilə məktəbdən evə qayıdırdıq. Birdən küçənin ağzındakı zibil qutusunun yanında quş səsi gəldi. Tez ora getdik. Yerdə bir qaranquş vardı. Sağ qanadı əzildiyindən uça bilmirdi. Bacım onu əlinə götürdü, sığal çəkdi. Qaranquş dayamadan cikkildəyirdi. Onu evə gətirdik. Anamın quşa yazığı gəldi. Onu sağaltmaq qərarına gəldik. Anam məni pambıq və sarğı dalınca göndərdi. Tez gedib çəkməcədən onları gətirdim. Anam quşu masanın üzərinə qoydu. Qanadına yaxından baxdı. Quşun qanadını ehtiyatla təmizləyib sarıdı. Quş artıq rahat idi. Biz çörək qırıntıları ilə onu bəsləməyə başladıq. Ağzına su damcılatdıq. Nöqtələr tənbəllik yetmir, ona yaxşı qulluq edirdik. Qaranquşa Pip adını verdik. Ona bir qəfəs aldıq. Hər axşam qəfəsi bir parça ilə örtürdük ki, rahat yata bilsin. Hər səhər qəfəsi həyətə çıxarıb gəzdirirdik. Pip uça bilmirdi, ona görə də həmişə kədərli idi. Bir müddət keçdi, Pipin qanadı düzəldi. Anam kiçik qayçı ilə Pipin qanadının sarğısını kəsdi. İndi o yenidən uça biləcəkdi. Ertəsi gün qəfəsin qapısını açdıq. Pip uçmağa başladı. Biraz qanad çırpıqdan sonra qəfəsə döndü. Biz ona baxıb çox sevinirdik. Artıq hər gün Pip biraz uçur, sonra qəfəsə qayıdırdı. Beləcə 2 həftə keçdi. Biz yenə qəfəsi həyətə çıxarıb qapısını açdıq. Bu dəfə Pip qanadlanıb bir qədər uçdu və gözdən itdi. Biz qəfəsin ağzını açıq saxladıq, amma Pip qayıtmadı. Axşama dək gözlədik, sonra anladıq ki, o daha qayıtmayacaq. Biz Pipdən ötürü çox darıxırdıq. Bir neçə aydan sonra bacımla məktəbdən qayıdanda ağacın budağında bir qaranquş gördük. Diqqətlə baxdıq, sağ qanadında yara izi var idi. Bu Pip idi. Səssizcə ona tamaşa elədik, o bir müddət cıvıldadı. Sonra qanadlandı və dostlarına qoşuldu. Görünür, Pip sağollaşmağa və bizə təşəkkür etməyə gəlmişdi. 11-ci sual. Mətn əsasında hansı sualın cavabını müəyyən etmək olmaz? Qaranquşu ilk dəfə kim götürdü? Yerdə bir qaranquş vardı. Sağ qanadı əzildiyindən uça bilmirdi. Bacım onu əlinə götürdü. Yəni ilk dəfə əlinə kim götürüb? Bacısı. Yəni A bəndi doğrudur. Qaranquşun hansı qanadı yaralanmışdı? Sağ qanadı yaralanmışdı. Pip nə üçün kədərli idi? Kədərli idi ona görə ki, uça bilmirdi. Uşaqlar nə üçün qəfəsin üstünü parça ilə örtürdülər? Bu yenə də mətndə qeyd olunub. Bu hissəyə baxın. Hər axşam qəfəsi bir parça ilə örtürdü ki, rahat yata bilsin. Yəni nə üçün? Rahat yata bilməsi üçün. Mədd bəndində cavabı var. Həkim quşun qanadı barədə nə dedi? Ümumiyyətlə mətndə həkim obrazı yoxdur. Ona görə də cavab Y variantı olacaq. Səhv fikirdir. Növbəti sual. Mətnə əsasən müqayisə cədvəlindəki doğru fikirləri müəyyən edin. Ana və uşaqlar. Ana quşun yaralarını sarıyır, doğrudur. Quşa qəfəs alır. Orada ana quşa qəfəs alır ifadəsi yoxdur. Quşa qəfəs aldıq deyir. Ona bir qəfəs aldıq. Hə, baxın bu hissədədir. Ona bir qəfəs aldıq. Kim alıb? Biz almışıq. Ana aldı demir ki. Yəni bu fikir yanlışdır. Quşun sarğısını kəsirlər. Kim kəsir quşun sarğısını? Ana kəsir. Uşaqlar kəsmir. Bu uşaqlar üçün yanlış fikirdir. Ağacın budağında qaranquşu görürlər. Bəli, uşaqlar qaranquşu görür. Doğru fikirdir. Zibil qutusunun yanından quş tapır. Uşaqlar tapır bunu, ana tapmır. Baxın, bu ortaq yerdə verilib 5. Amma bu yalnız uşaqlara aiddir. Anaya aid deyil, ona görə 5 də yanlışdır. Deməli, doğru fikirlər oldu. 1 və 4. Cavab B variantı. Davam edək növbəti sualdan. Mətnə əsasən yanlış fikri müəyyən edin. Hadisələr isti günlərdə başlayır. Bəli, doğrudur. Orada qeyd olunub ki, isti 1 iyun günü idi. Doğru fikirdir bu. Evdə pambıq və sarğı vardı. Doğru fikirdir. Pip ilk dəfə qəfəsdən çıxandan sonra geri qayıdır. Doğrudur, qayıdır. Quş sağalsa da qanadında yara izi qalmışdı. Doğrudur, qalmışdı. Onlar tapana deyir ki, hətta yara izindən tanıdıq. Uşaqlar axşamlar quşu qəfəsdən çıxarırdılar. Burada axşamlar sözü qeyd olunmuyub. Məsələn, deyir ki, ertəsi gün qəfəsin qapısını açdıq, Pip uçmağa başladı. Amma hansı saat aralığında açdıq, qeyd olunmur. Ona görə də axşamlar fikri yanlış fikirdir.
Əvvəlində ərəb rəqəmi yazılmış hansı cümlələrdə bütün sözlər həqiqi mənada işlənmişdir? Baxaq. Bacım Jenny ilə məktəbdən evə qayıdırdıq. Burada hamısı həqiqi mənadır. Birdən küçənin ağzındakı, küçənin ağzı, ağız burada məcazdır. İkini götürə bilməyəcəm. Üçüncü cümləyə baxaq. Tez gedib çəkməcədən onları gətirdim. Burada da hər biri həqiqi mənadır. Quşun qanadını ehtiyatla təmizləyib sarıdı. Burada da hamısı həqiqi mənadır. Deməli, 1, 3, 4 hələ ki həqiqi mənadır. Beşinci cümlə deyir ki, bu dəfə Pip qanadlanıb bir qədər uçdu və gözdən itdi. Gözdən itmək bu da məcazdır. Deməli, 1, 3, 4 bizim doğru cavablarımız olacaq. Düzgün cavab Y variantı. Davam eləyək 15-ci sualdan. Tünd qara hərflərlə verilmiş sözün sinonimini müəyyən edin. Tünd qara hərflər görək hansı sözdür? Hə, baxın, burada çəkməcədən sözdür. Çəkməcə sözünün sinonimini axtarırıq. Taxt deyil, rəf deyil, şkaf deyil, dolab deyil, siyirmə. Bəli, doğru cavabımız olacaq Y variantı siyirmə. Burada məsələn dolabdır, şkafdır. Bunlar daha böyük qapıları olandır. Rəf qapısı olmayan, sadəcə kitab rəfləri var. Ağzı açılıb yumulmayan, sadəcə taxtadan düzəldilmədi. Amma siyirmə açılıb örtülən və qapağı olan bir dolab növüdür, belə deyək. Dolabla şkafdakı daha böyükdür siyirməyə nəzərən. Ona görə cavab burada Y variantıdır. Mətndə nöqtələrin yerinə yazıla bilər. Gəlin baxaq görə nöqtələrin yerinə nə yazıla bilər. Nöqtələr olan cümləni tapaq əvvəlcə. Baxın, bu isə deyir ki, ağzına su damcılatdıq, nöqtələr tənbəllik etmir, ona yaxşı qulluq edirdik. Anamın narazılığına baxmayaraq tənbəllik etmirdik. Ana narazı deyildi axı. Bu yanlışdır. Bayırda qar yağsa da, qar yağa bilməz, çünki isti yay günü idi, iyun ayı idi. Qarın əlaqəsi yoxdur. Dərslər yeni başlasa da, yay günü dərslər yeni necə başlaya bilər? Yayda dərs olmur. Bu da yanlışdır. Havalar çox soyuq keçsə də, yenə yay günündə hava soyuq keçməz. Havalar çox isti olsa da, bəli. Cavab Y variantı. Mətndə səbəbini müəyyən etmək mümkün deyil. Uşaqların zibil qutusunun yanına getməsinin, quşu görüb gedirlər. Uşaqların sevinməsinin, sevinirlər çünki quş qanadı açıb uça bilir, qanadı sağalır. Uşaqların həyətdə axşama dək gözləməsinin, yəni quş uçur, amma geri dönmür, ona görə axşama kimi gözləyirlər. Quşa pip adının verilməsinin səbəbi mətndə qeyd olunmayıb. Uşaqların darıxmasının bəlli bunda səbəbi var, amma quşa nəyə görə pip adını verirlər, bu mətndə yazılmayıb. Ona görə cavab D variantı. Davam edirik 18-ci sualdan. Mətnə əsasən ehtimal oluna bilər. Quşlar yaxşılığı unutmaya bilir. Bəli, ehtimal oluna bilər. Çünki quş 2 aydan sonra, aylar sonra daha doğrusu geri döndü və sanki deyir bizə təşəkkür eləyirdi. Yəni bu ehtimaldır sadəcə. Onlar yaxşılığı unutmaya bilər. Dəqiq bir şey deyil. Ehtimaldır, ola da bilər, olmaya da bilər. Ailə üzvlərinin məktəbə birgə gedə bilir. Bəli, ailə üzvləri məktəbə birgə gedə bilir fikri mətnində qeyd olunub. Bu ehtimal yox, artıq faktdır. Ona görə bunu götürə bilmirəm. Pişiklər quşları yaralaya bilər. Mətnində pişiyin adı yoxdur, yanlışdır. Valideynlər quşlara qayğı göstərə bilir. Göstərə bilir yox, mətnində ananın qayğı göstərdiyi qeyd olunub. Yəni bu faktdır. Qaranquş çörək qırıntılarını yeyir. Bu da faktdır, ehtimal deyil. Çünki çörək qırıntılarını verirlər, onu yeyir. Amma ehtimal A variantı olacaq. 19. Çərçivədə verilmiş neçənci abzasın sonuna əlavə edilsə, mətn tərkib hissələri arasında əlaqə pozulmaz. Quş ağrıdan çırpınırdı. Çox narahat görünürdü. Biz onun halını görəndə pis olurduq. Quşun ağrıdan çırpınması elə mətnin əvvəlinə aiddir. Diqqətlə baxın. Deyir ki, bax bura. Zibil qutusunun yanından quş səsi gəldi. Tez ora getdi. Yerdə bir qaranquş vardı. Sağ qanadı əzildiyindən uça bilmirdi. Bacım onu əlinə götürdü. Sığal çəkdi. Qaranquş dayanmadan cikkildiyirdi. Bax, bu əsas məsələdir. Qaranquş dayanmadan cikkildiyirdi. Niyə? Çünki ağrısı var idi. Ona görə də biz həmin fikri quş ağrıdan çırpınırdı. Çox narahat görünürdü. Biz onun bu halını görəndə pis olurduq. Fikrimizi əsaslandıraraq bura yazaq. Birinci abzasa. Nəyə görə birinci abzasda fikrimizə əsaslandı? Çünki sırf olaraq birinci abzasda qeyd olunur ki, quş yaralanıb, biz də yaralı quşun ağır vəziyyətini görürük. Yəni, söhbət nədən gedir? Yaralı quşdan gedir. Yəni, siz də burada məsələn yaza bilərsiniz ki, mətndə qeyd olunub ki, birinci abzasda quşun yaralanması qeyd olunub və yaralı quşun ağır vəziyyətdə, o sonuncu abzasda olan fikri
birbaşa əsaslandırmaqla bura qeyd edə bilərsiniz. 20-ci sualdan davam edirik. Cədvəli tamamlayan fikirlər yazın. Səbəb, nəticədir bu. Ananın quşa yazığı gəlir. Quşa yazığı gələndən sonra nəticə nə olur? Ana quşu öz himayəsində götürür və onu sağaldır. Sağaltmaq üçün nə qarır? Uşağa deyir ki, pambıq gətir. Daha sonra sarığı gətir. Quşu sarıyır, yarasını təmizləyir və onu sağaldır. Yəni, bura hər birini yaza bilərsiniz ki, quşun yarasını sarıyır, sarığı ilə daha sonra onun yarasını açır, quşun sağalmasına şərait yaradır, kömək edir. Daha sonra uşaqlar axşama qədər həyətdə gözlədilər. Nəticəsidir bu. Nəyə görə? Hansı səbəbə axşama kimi? Çünki quş uçub getdi, amma geri dönmədi. Yazıram ki, quş qəfəsdən uçdu. Uçub getdi daha doğrusu. Amma geri dönmədi. Ona görə də axşama qədər həyətdə gözlədilər. Bugünkü izahımızdan bu qədər. Növbəti videolarda test toplularının izahlarına davam edəcəyik. Siz də kanala abunə olaraq videolarımızı bəyənib paylaşaraq bizə dəstək ola bilərsiniz. Sağ olun.